إله إلا الله من أهل لا إله إلا الله كيف وجدتم كلمة لا إله إلا الله بحشرنا في زمرة من قال لا إله إلا الله وبالفاتحة اللهم صل على محمد الله اللهم صل على محمد وآل محمد آمين اللهم اغفرهما ولا تعذبهما وبالفاتحة اللهم صل على صل على محمد وآل محمد اللهم اغفر ولا تعذب وبالفاتحة
المسلمين والمسلمات الأحياء منهم والأموات. اللهم اجعلهم عندك في أعلى عليين واخلف لأهلهم في الغابرين وارحمهم وإيانا برحمتك يا أرحم الراحمين. رحم الله من قرأ الفاتحة. إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد. Ayetlerimize rahmet eylesin. Allah kalanlarına siz ata analara sabır versin. Allah bundan sonra hiç valideyne zaman baladağı göstermesin. Allah şehitlerimizin uca meqamını daha da uca eylesin. Allah düşmanlarımızı, məxsusən erməni məlunları zəlil-u xar eylesin. Allah'ın ve İzzət-i Cəlalına şehitlerimiz başladığı bir işi özü yekunlaştırsın. Allah'ın ve böyülü xatirine bayrağımız tezliğine Xan kəndində Xocalıda da dalgalansın. Onda görülür ki, Üveys Qərəni dedi, vay, Peyğəmbərimin dişini sındırdılar. Dedilər, Üveys, sən ki Yəməndəsən, Peyğəmbər Məkkədə, Mədinədə, sən onu hardan gördün dişini sındırdılar? Çünki Üveys Qərəni Peyğəmbərə o qədər aşıq idi. Onun bədənində nə ağırlıq olsaydı, bu da hiss eləyərdi. Məhəbbət buna deyirlər, hə? Bayaq dedim, ay, övlad vermişsən, o ağrını hər ləhzə sən hiss eləyirsən də, hər ləhzə şəhid atası, şəhid anası duyur ki, o ağrı nədir? Dedi, vay, Peyğəmbərin dişin sındırdılar, mənim də dişim sındı. Aşıq buna deyirlər də. Aşıq dildə deyir ki, aşıq əməldə olar da, hey, mən deyirəm, səni çox istəyirəm, amma səndən heç bir hərəkət yoxdur. Aşıq olmadı ki, o Süleyman sözü vardı, deyirdi, səni sevəcəyəm, sən sevməsində. Da bu eşq olmadı ki. Məclisə bizim əzərimiz gəldi, elə məclis əzərimizin məclisidir. İnşallah mən fatihə vermədim ki, sözümü yekunlaşdırım. اللهم صل على محمد وآل محمد. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وبالفاتحة للمسلمين. إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. شهيدlerimize rahmet eylesin. Allah Azerbaycanımızı korusun. Səhətun məlum, biz həmşə təşrar edilmək səhətləm, sizlə birinci gündə həmşə bizə verilə olsun. Yüksələsin, rəfindən, müştəyillərindən edin. Həm bizim hörmətli millət vəkillərimiz, həm başqa işçilər, hamısı əl-ələ vurub bir yerdə oturdular, bir yerdə iştirak elədilər, hamı bir-birinin dərdinə yandı. Və ən başlıca məsələlərdən biri də bu oldu ki, soyuqlu ki ortada var idi, onlar aradan qalxdı, hamı bir-birinə mehribanlaşdı. Mən o Şədərədə şəhidimizin anım günündə orada bu sözü dedim. Dedim, bizi masalların bir dənə misalı var. Deyir, qardaşlar savaşdı, əbləhlər inandı. Hazır kəhətən belədir, bu sözü böylər deyirlər də. Deyir, qardaşlar savaşdı, əbləhlər inandı. Bu şəhid məclislərində biz bunu gördük də necə bir qısa kəsim ərzində hamı bir-birinə mehriban oldu. Hamı. Bayaqları da ərz elədim ki, şəhid ataları, indi Allah məqamlar ucadır, daha da uc eləsin. Bir yerdə oturanda hamısı bir-birinə məlum zarafatlaşırlar. Mehriban şəkildə, hamı əziz şəkildə, Allah hifz eləsin. İndi Allah qismət elədi, mənə 7 ölkədə dərs dedim. Hara gedəndə deyəndə masallıdana məni qabağa çəkirdilər. Deyirlər, masallı mənəviyyət yeri, masallıda böyüyə hörmət olan yer, masallı dindar yer, masallı kiçiyə hörmət olan yer. Elə ki, deyəndə masallıdana biz savadımı soruşmurdular. Deyirlər, masallıdansan, talış sonrasında gəl, iç qabağa. Deyirdim, əşəyə, biz masallımızı soruşun, bəlkə obri qardaşlar məndən savadlıdırlar. Deyirlər, yox, masallı sən keçməlisən qabağa. Allah sizləri hifz eləsin, Allahın verən İzzət-i Cəlanı Allah
bu böyüklüyü əlimizdən almasın. Allah ordumuzu qorusun. Allah əsgərlərimizi qorusun. Allah düşmənlərimizi, məxsusən erməni məlunları zəlil-i xar eyləsin. Yenə təkrar eləyirəm, Allah bu mehribançılığı, bu vəhdəti, bu birliyi əlimizdən almasın. Bir xeyr eyləsin. Allah şəhid valideynləri, dedim yenə deyirəm, günləri masalda birdən sual eləsələr ki, ən müqəddəs ocaq haradır, bu həyəti deyərik. Ən müqəddəs yer haradır masallıda bünləri, bu saat ərzində bu xeyməni deyərik, bu həyəti deyərik. Niyə? Çünki şəhidin anım gününə gəlmişik və masallın bütün şəhid ata-anaları da bu nöqtədə, bu yerdə toplaşımlar. Ona görə bu yerə masallın bünləri, bu dəqiqə ərzində ən müqəddəs ocağı deyirik. Allah sizin məqamınızı daha da uza eləsin, Allah səbir versin, Allah axırımızı, aqibətimizi bir xeyr eləsin. Rəhim Allah mən qərək əli, Fatihə təmmələsin. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil aləmin. Rabbalin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvan əhəd. Allah sizi var eləsin. ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد Love.
ثم سجاد مع السبع نجوم للعلن وإمام ابن إمامين خلفا خير خلف وبعثت التزعة المبعثة بل خسم وصلى الله على تبيع الأنبياء والمرسلين الحمد لله رب العالمين. اللهم اهدنا بهداية القرآن وأكرمنا بكرامة القرآن وشرفنا بشرافة القرآن وألبسنا بخلعة القرآن وعافنا من كل بلاء الدنيا وعذاب الآخرة بحرمة القرآن. اللهم بلغ وأوصل ثواب ما قرئ هذه السورة الشريفة المنزل مع فرقانك العظيم إلى روح المرحومين المغفورين المبرورين المنعيين بحق محمد